Mənim adım Nuranədir. Mənim 22 yaşım var. Mənim bir neçə müddətdir ki, estetik baxımdan komplekslərim və tənəffüs almada problemlərim var idi. Buna görə mən Lalə doktora müraciət etdim. Lalə doktor mənə qapalı texnika ilə septorinoplastika, yəni çəpər əyriliyi və estetik baxımdan burun əməliyyatı təyin etdi. Və mən həmin əməliyyat oldum. Əməliyyat çox rahat keçdi mənim üçün və əməliyyatdan sonraki dövrdə çox ağrısız oldu. Mənim kimi tənəffüs problemləri və estetik cəlbedici kompleksləri olanlar qapalı texnika ilə Lalə doktoruna müraciət etmələrini tövsiyə edirəm.